Qurban Bayramı ilə əlaqədar Mərkəzi Neftçilər Xəstəxanasında aksiya keçirilir. Aksiya zamanı müraciət edən bütün şəxslər pulsuz müayinə olunur. Mərkəzi Neftçilər Xəstəxanasının poliklinikasında başlayan aksiya səhər saat 8-dən 16-ya qədər davam etdi. Pulsuz müayinə aksiyası hər il müəyyən əlamətlər günlərdə keçirilir. Bizdə aksiya keçirilir. Deməli, bizə gələn xəstələr müraciət edirlər. Bizdə əsasən kardioloji xəstələr müalicə olunurlar. Əsasən hipertoniya xəstəliyi, ürəyin işimi xəstəliyi, nerosirkulator distoniya bəzi vaxtlarda olur. Biz də bu xəstələri müayinə edirik bugün və öz lazım olan müalicəni onlara yazırıq. Aksiya başlayan nə qədər adam müraciət edib? Aksiya başlayandan səhərdən bizə hardasa 20-25 xəstə müraciət olunub, hələ ki xəstələrin gəlişi davam edir. Xəstəxanaya müraciət edən əksər şəxslər müayinənin pulsuz aparıldığını elə müalicə ocağında öyrəndilər. Naxçıvandan gəlmişəm bura. Gəlmişdim, yəni müayinədən ötürü eşitdim ki, Qurban Bayramı ilə əlaqədar olaraq aksiyaya keçirdilər. Mən də aksiyaya qoşuldum, ürəyimdən narahat idim. Gəldim, həkimi sağ olsun. Yaxşı müayinə elədi. Eşitdim ki, aksiyadır. Bugün gəldim müayinə olunmağa. Evdə də yoldaşlara da xəbər elədim ki, bugün pulsuzdur. Gəlib müayinə olun. Biz adətən hər ildə komissiyadan keçirik biz yoxlanışdan. Elə yoxlanışa gəlmişdim, yoldaşımı da gətirdim ki, o da belə çıxmıyor. Təklif olundu ki, bugünlər aksiya olur. Mən də ona görə deyim, yoldaşım da uzun müddətdir biraz belə şikayət eləyir. Ona görə o günü onu da gətirdim də. Qeyd edək ki, aksiya çərçivəsində poliklinikanın həkimləri müraciət edən hər kəsi geniş müayinə edərək müalicə təyin edib. Nərmin Əhmədli, Şakir Qurbanov, Yurd Xəbər.